3 il əvvəlin bu günlərində Ermənistanın Tovuz istiqamətində təxribatları davam edirdi. 2020-ci il iyulun 14-də Ermənistan Silahlı Birləşmələri rayonun Ağdam, Əlibəyli və Dondar Qurçu kəndlərini atəşə məruz qoydu. Həmin gün şiddətli döyüşlər zamanı müdafiənin ön xəttində düşmən hücumunun qarşısını alarkən General-Mayor Polad Həşimov və Polkovnik İlqar Mirzəyev, eləcə də 3 hərbi qulluqçumuz qəhrəmancasına şəhid oldular. Ön cəbhədə əskərləri ilə çiyin-çiyinə döyüşən yüksək rütbəli zabitlərin şəhadəti kədərlə yanaşı böyük qürur yaratdı. Azərbaycan xalqı ordumuzla həmrəyliyini, vətənpərvərliyini, qələbə əzmini növbəti dəfə nümayiş etdirdi. Gənclər könüllü olaraq ordu sıralarına yazıldılar. Beləliklə, Tovuz döyüşlərindən böyük zəfərə yol başladı. Cəmi 2 ay sonra vətən müharibəsində torpaqlarımızın azadlığa qovuşması ilə bütün şəhidlərin qisası alındı. Onların arzuları reallığa çevrildi. Vətən müharibəsindəki şanlı qələbədən sonra 2020-ci il dekabrın 9-da Ali Baş Komandanın sərəncamı ilə Polad Həşimovla İlqar Mirzəyevə Azərbaycanın milli qəhrəmanı adı verildi.